Please raise your right hand and repeat after me. I, Donald John Trump, do solemnly swear. I, Donald John Trump, do solemnly swear. That I will faithfully execute. That I will faithfully execute. Amerika Birleşmiş Ştatlarında prezident səlahiyyətlərinin icrasına başlayan Donald Trump İnaqurasiya şərəfinə keçirilən mərasimdə xanımı Melanie ilə ilk dəfə rəqs edib. Bu barədə Az Vijnas Fox News-a istinadən xəbər verir. Trump əvvəlcə mərasimdə qısa nitqlə çıxış edib. Bundan sonra o, ölkənin birinci xanımına onunla rəqs etməyi təklif edib. Bildirib ki, əgər rəqs etsə ona şərəf göstərəcək. Zütlük bundan sonra rəqs etməyə başlayıb.